Her vaktiniz hayır olsun aziz kanal izleyiciler. Asıl Söz programında bugün avgust ayının 1'i için bağlantımızı size təqdim edirik. Bugün öten ayın pandemiya gündemini değerlendireceğiz. Hörmətli doktor Vasif İsmail. Vasif Bey, hoş gördünüz doktor. Hoş gördük yalnızın. Her vaktiniz hayır olsun. Doktor, herhalde öten ay ölkənin, nəinki ölkənin global miqyasda pandemiyada yeni bir ştam aşkarlandı. Aslında iyun ayından bu görünməkdeydi. Mən istəyərdim həm beynəlxalq müstəvidə, həm də ölkə səviyyəsində pandemiyanın real durumunu təqdim eləyək. Sonra günün ən aktual problemlərindən biri olan, bəlkə də pandemiyayla bağlı bugün ən aktual məsələ olan peyvənləmə haqqında söhbətimizi davam etdirək. Ümumi mənzərəni izləyicilərimizə təqdim eləyək lütfən. İzləyicilərimizdən də xahişimiz budur ki, lütfən proqramı bəyənin, paylaşın ki, auditoriyamız daha da genişlensin. Buyurun, efirde Doktor Vasif İsmail'dir. İndi Dünya Səhiyyə Təşkilatının elan etdiyinə görə dünyada pandemiyanın 3-cü dalğası başlayır. Ancaq onu söyleyeyim ki, Azərbaycan üçün bu 4-cü dalğadır. Niyə 3-cü dalğa söylürlər? Çünki Avropadakı bəzi ölkələr, bunlar ikinci dalğadan çıxa bilmədilər. Yəni bizdə ikinci dalğa oldu, bitti, sonra üçüncü dalga oldu, bitti. Ama onlar ikinci dalgadan bir şekilde can kurtara bilmediler. Ona göre de Dünya Səhiyyə Təşkilatı buna üçüncü dalga söylüyor. Demek dünyada bu dəqiqə hazırki dövrdə virusa yoluxanların sayı gedərək artır. Temp artır yani. Demek ölkələri iki yerə bölmək olar. Epidemiyanı nəzarət altında saxlaya bilən ölkələr, epidemiya nəzarətdən çıxmış olan ölkələr. Demək, epidemiya nəzarətdə saxlayan ölkələr, məsələn, bax, İsrail, artıq Birləşmiş Amerika Ştatları, eləcə də Almanya, bunlar epidemiyanı nəzarət altında saxlaya bilirlər. Bir çox ölkə var belə. Epidemiya nəzarət altında saxlamayan ölkələr isə daha çoxdur. Bunlar, məsələn, bizim qonşularımıza baxsa, demək, bizi çünki birinci növbədə qonşularımız maraqlandırır. Qonşularımız Rusiya, Gürcüstan, Türkiyə, Ermənistan, İran. Düzdür, Türkmənistan da bizim qonşumuzdan, dənizin o tayındadır və sözün açıqda ciddi əlaqələrimiz yoxdur. Demək, bunlardan epidemiyanı nəzarət altında saxlaya bilən ölkə yeganə Türkiyədir. Qalanları İrandır, Ermənistandır, Gürcüstandır və xüsusilə də Rusiyadır. Epidemiya tam nəzarətdən çıxıb. Yəni, Rusiyada artıq gündəli ölümlər minə yaxınlaşır, İranda gündəli ölümlər minə yaxınlaşır, İran bütün epidemiya boyunca 100 minə yaxın insan itirib artıq və Tehran xəstəxanalarında, məsələn, yer yoxdur. Bax, bəzi ölkələrdə vəziyyət çox pisdir, tam nəzarətdən çıxıb bir şəkildə nəzarət almaq mümkün deyil, Gürcüstan belə hətta o vəziyyətdədir, amma bəzi ölkələrdə isə bu nəzarət altındadır. İndi deyəcəksiniz ki, Azərbaycan hansı ölkələrə aiddir? Mənim zənnimcə Azərbaycan epidemiyanı nəzarət altında saxlaya bilən ölkələr siyasına aiddir. Təşəkkürlər, doktor. Hər halda Azərbaycanın o kateqoriyada olmasına sevinməliyik. Xüsusilə Türkiyədəki fəaliyyətləri biz izlədik, gördük. Türkiyədə səhiyyə sistemi alın açıq oldu bu proseslər qarşısında, amma Sovetlərdən qalma Rusiyadakı səhiyyə sistemi, yəni sistem olaraq hələ ki axsayır bu məsələdə. Sovet məkanı da yəqin ki aşağı yuxarı bir-birinə yaxındır. Azərbaycanın fərqlənməsi qürur vericidir hər halda. Doktor, bu məsələdə Amerika Birləşmiş Ştatlarının adını çəkdiniz, amma o siyahıda ən çox ölənlərin sayını, mən bir statistikanı izləyicilərin nəzərinə çatdırım ki, yəni iyul ayının sonuna olan statistika bundan ibarətdir ki, 198 milyondan artıq koronavirusa yolxan var, onlardan 4 milyon 225 mindən artıq ölən var. Yəni bu siyahıda yenə də Amerika Birləşmiş Ştatları liderliyə edir. Madam ki bu duruma nəzarət edir, Amerika Birləşmiş Ştatlarında Amerika Birləşmiş Ştatları bu məsələdə çox maraqlıdır ki, niyə ən çox statistika Amerikada göstərilir? Əhalinin sayı ondan artıq olan Hindistan məsələn ikinci yerdədir. Əgər əhalinin sayı baxımındansa, hər halda bu sualın cavabını müəyyən mənada bilirik. İnsan haqları,
şeffaf cəmiyyət. Siz necə düşünürsünüz? Bir de profesyonel baxımdan baxaq bu məsələyə. Amerika böyük bir ölkədir. Amerika əlaqələri çox güclü olan ölkədir. Yəni ölkə daxil əlaqələri. İnsanlar çox səyahət edirlər. Müxtəlif iş dalınca ora-bura gedirlər. İnsanların kontaktları kifayət qədər çoxdur. Bu cəhətdən Amerikada olması çox da təəccüblü deyil. Amerikanın bunu nəzarət altına ala bilməsi təəccüblüdür. Yəni xoş bir təəccüblüdür sözün açığı. Hindistanda isə şəffaflıq yoxdur. Sözün açığı nə qədər xəstələnmiş insan olduğunu, heç onlar da özləri də bilmirlər sözün açığı yəqin ki. Çünki nəzarət altında olmayan yerlər var, amma Amerikadakı rəqəmlərə daha çox inanmaq olar. Bu cəhətdən mən Amerikanın bu siyahıda başçılıq eləməsinə çox da təəccüblü qarşılamıram. Dediyim kimi, bir şəkildə nəzarət altına ala bilməsi mənim üçün təəccüblü oldu. Aydındır. Yəni, mən Amerikadakı statistikanı izləyicilərin nəzərinə çatdırım ki, 36 milyona yaxın koronaviruslu xəstə qeydiyyata alınıb, ölənlərin sayı 630 min civarındadır. Deməli, Hindistanda isə 32 milyon civarında koronavirus və 424 mində ölən var. Mən nəyə görə Hindistan və Amerikanı müqayisə elədim? Hər halda Hindistanın əhalisi 1,3 milyard, yəni rəsmi statistika ola bilər. Amerika Birləşmiş Ştatlarında 200 milyondan artıq əhali var. Yəni əhali sayına düşən deməli xəstənin sayı, ölənlərin sayı baxımından Amerikada daha çox statistika var və biz bilirik ki, avtoritar rejimlərdə, nisbətən demokratiya olmayan rejimlərdə statistikalarda da bu problem yaranır. Hər halda mənim şəxsən bu xəstəlik başlayanda ən çox qorxduğum ölkə Hindistan idi. Hindistanın adı yox idi o siyahıda. Çin vardı, İran vardı. Amma mənim ən çox qorxduğum Hindistan idi ki, çünki oradakı antisanitariyanı da bilirik, ölkənin durumunu da bilirik. Amma yenidən görürük ki, Hindistan artıq liderlərin sırasındadır. Hər halda bu üzücü bir haldır. Nələr baş verir? Nələr baş verir dünyada? Onu istəyirəm söhbət edək. O cümlədən də bizdə. Bizdə peyvənd prosesi gedir. Qeyd edeyim ki, mənim qonşu İranda, Güney Azərbaycanda dostlarım çoxdur. Onlar şikayətlənirlər ki, bizdə hətta peyvənd prosesi belə təşkil olunmayıb. Çox az adam peyvənd olunur. Azərbaycanda məncə bununla bağlı problem yoxdur. Şəxsən mən koronavirusa yoluxduğum üçün 6 ay gözlədim. Artıq 7 ayı keçib. Yenidən növbəyə yazıldım. Sinovac'a yazıldım, sonra o siyahdan çıxdım, deməli, Pfizer, belə bir adı var, deməli, Amerikan-Alman. Ona başqa adla da Türkiyədə mən rast gəldim. BioNTech, Pfizer-BioNTech. Pfizer, eyni şeydir, o gün biz bununla bağlı söhbət edədik. Demək istəyirəm ki, bundan bağlı problem yoxdur, ölkədə 3-5 yerdə də BioNTech-dən istifadə olunur, qalan yerlərdə Sinovac-dan istifadə olunur. Bunun fərqi nədir? Fərqin biz izləyicilərimizi aydınlaşdırdıqdan sonra peyvəndin önəmi və peyvənd olunaq, olunmayaq bu suala bir aydınlıq gətirəcək. Təbii ki, olunaq cavab verəcəksiniz. Olunmasaq nə baş verə? Bütün bu suallara aydınlıq istəyəcəm sizdən. Öncə bu hər iki peyvəndin fərqini bilək ki, izləyicilər bilsinlər. Buyurun. Əslində Azərbaycanda istifadə olunan 4 peyvənd var. Əlavə bir də AstraZeneca və Sputnik V də var. Biz düz də AstraZeneca peyvəndlərimizi COVAX-dan almışıq onu, COVAX proqramı. Biz onu Orta Asiya ölkələrinə hədiyyə elədik. Yəni, xoş bir jest idi. Deyəcəksiniz ki, bəs Azərbaycanda ehtiyac var idi. Yox, mən hökumətin bu qərarını dəstəkləyirəm. Demək, əlimizdə bu dəqiqə bizim müqayisə edəcəyimiz 2 peyvənd oldu. Bir Sinovac, Çinin, bir də ki, Pfizer-in peyvəndi. Bunlar bir-birlərindən ciddi şəkildə fərqlənən peyvəndlərdir. Eyni xəstəliyə aid olsalar da, mexanizmləri bir-birindən çox fərqlidir. Mexanizmləri belə də biri müasir messenger RNT texnikası ilə düzəldilmiş peyvəndi, Pfizer-in peyvəndi. O birisi isə klassik, yəni indiyə qədər peyvəndlər necə düzəldilibsə, o şəkildə düzəldilib. Yəni mikrobun özünü götürürsən, onu inaktiv edirsən, fəaliyyətdən düşürürsən və daha sonra da onu peyvənd kimi istifadə edirsən. Bax, Sinovac-ın peyvəndi bu şəkildədir. Klassik peyvəndlərə nə şəkildə reaksiya verdiyini biz çox yaxşı bilirik. Klassik peyvəndlər demək, adətən yan təsirləri az olur.
Yani onlardan çox ciddi problemlər yaşamırıq. Amma bax, bu müasir Messenger RNT peyvəndlərinin isə da, nə şəkildə reaksiya göstərəcəyini əvvəlcədən söyləmək mümkün deyil. Pfizer düzdür, artıq milyonlarla istifadə olunub, hətta 10 milyonlarla və onun da çox ciddi problemi olmadığını görülüb. Demək, bəs yaxşı, niyə yeni texnologiyalara istifadə etməyə ehtiyac duyulur? Çünki yeni texnologiyalar daha fleksibldir. Yəni, bir çox ştama qarşı əvvəlcədən insanda müəyyən bir immunitet yarada bilirlər. Köhnə metodla düzəldilən peyvəndlər isə daha sabitdirlər. Onlarla yeni ştam çıxarsa, bəzən elə bir şey ola bilər ki, onların təsiri tamamilə itə bilər. Burada belə bir məsələ var. Çünki biri onun RNT-sinə qarşı bizdə immunitet yaradır. O birisində isə kənarındakı spike proteininə qarşı bizdə immunitet yaradır. RNT daha daha sağlam bir immunitet yaradır. Ona baxanda bəli, Pfizer daha effektlidir demək olar. Ancaq klinik araşdırmalar onu göstərdi ki, Sinovac da elə Pfizer qədər olmasa da ona yaxın bir effekti var. Pfizer'in yaratdığı immunitet əlbəttə ki, daha sağlam olur. Bunu araşdırmacılar göstərdilər. Sinovac da bu biraz daha zəifdir. Ancaq epidemiyadan çıxmaq üçün ikisinin də çox faydalı olduğunu düşünürəm. Qeyd edeyim ki, ölkədə Pfizer'in deməli qeydiyyata alınma mərkəzləri çox məhduddur. Mən məsələn Sinovac'a bunun da bir səbəbi var. Səbəbi nədir doktor? Çünki Pfizer'in peyvəndi mənfi 70 dərəcədə saxlanılmalıdır. Azərbaycanda siz neçə yerdə mənfi 70-lik soyuducular əldə edə bilərsiniz? Yəni, harada o soyuducu varsa, orada o peyvənd istifadə olunur. Hər halda mən bu günlərdə tanınmış iqtisadçı Nazım Bəydəmirlinin bir Facebook'da postuna rast geldim, bir yazısına rast geldim ki, xəstəxanalardan birində, sağlanma mərkəzində səhv etmirəmsə, müraciət ediblər. Sonra həmin müraciət əsnasında oradan baxıb ki, qeydiyyatdan kənar, növbədən kənar insanlar doluşurlar oraya. Heç olmasa bu məsələdə biraz riayət etsinlər. Hətta bir deputat gəlib deyib, mən VIP müştəriyə daxil olub. Məsələn, mən nəyə görə bu sualı sizdən soruşmaq istəyirəm? Bizim genofondumuza çox təəssüflər olsun ki, daxil edilən bir məsələ var. Doktor, eşidirsiniz məni? Bəli, mən eşidirəm. Mən sizi eşidirəm. Bu, bəlkə bunun imkanlarını genişləndirsəydi, bu VIP müştərilər ortaya çıxmazdı. Bəlkə bunun, məsələn, 70%-lik soyuducuları ölkəyə daxil etsəydi, bəlkə onun sayı 5 yox, 10-15 olsaydı, bəlkə bu problem qarşıya çıxmaz. Ya, ümumiyyətlə, bu bizim genofondumuza qəbul etdirilmiş bir problemdir. Siz necə düşünürsünüz? O deputatın elədiyi əlbəttə ki, qanacaqsızlıqdır. Yəni, onu, bəli, bizdə belə bir xəstəlik var, biraz özümüzü dartmağı sevirik. Biri polisi deyir, öbürsü gəlir ki, mən VIP müştəriyəm, sən haram VIP-dir? Yəni, deputatsan da. Qanunvericilikdə fikir söyləməkdə doğrudur, sənin fikrini oturub dinləyərik. Amma sağlamlıq məsələsində, özdə ki, kütləvi xalq sağlığını maraqlandıran məsələlərdə sənin VIP tərəfin hardadır. Sözün açıq, böyük bir qanacaqsızlıqdır. Amma Pfizer'in peyvəndinin vurulmasının təşkilinə bağlı mənim hökumətə sözün açıq çox da iradım yoxdur. Bilirsiniz, burada bir çox məqam var. Mən doğrudur, soyducu məsələsini vurguladım. Amma onu nəzərə alaq ki, Pfizer peyvəndindən biraz daha çox çəkinirik, alerjik reaksiyalar ola bilər. Ona görə də bunu hazırlanmış ciddi xəstəxanalardan vurulmasına mən tərəfdaram. Bu cəhətdən, məsələn, əvvəlcə Çin peyvəndində seçilməsini mən dəstəkləyirəm. Çünki yan təsiri azdır, saxlama şəraiti çox rahatdır, periferiyada da vura bilərsiniz. Yəni, bütün peyvənd mərkəzi Bakı olmalı deyil ki, bugün artıq Nelikdə də peyvənd vurulacaq yerlər var. O cəhətdən o şəkildə çox qınamıram. O deputatın elə deyincə sadəcə onun öz qanacaqsızlığı kimi qiymətləndirirəm. Çox gözəl. Keçək bu peyvəndin önəmi. Çünki peyvəndlə bağlı artıq Azərbaycanda mənim xatırlayıram ki, yanvar ayının 17 ya 18-dən etibarən peyvəndləmə başlanıb. Artıq 7 ay arxada qaldı. Amma yenə də peyvəndlə bağlı əhalidə bir ciddi şübhələr, mübhəm durum davam etməkdədir. Bəziləri deyir ki, yox, mən özümə çip vurdurmaram,
Bazıları diyor ki bu dünyada ortaya atılmış bir kampanyadır. Ben bildiğim kadar siz peyvend vurdurmuşsunuz. Bak, ben peyvend vurdurulmasının önemi ve vurdurulmasa neler baş verebilir? Tabii ki o söhbet konkret hastalık taşıyıcılarından gitmir. Mesela hamile kadınların ve diğer hastalık taşıyıcıların derman kabul eden insanların peyvend vurulmasıyla bağlı problemler yaranabilir. Söhbet sağlam insanlardan gelir ki koronavirüsten muhafaz olunuz. Peyvend vurdurmasa, peyvendlenmesek neler baş verebilir? Ben istedim ki bunu sizin dilinizden eşidik. Siz belə söyleyeyim ben size. Bugün peyvendlenme meselesi vətən müharibəsinə oxşuyur. Erməninin qabağına bir tək mən çıxsam və ya siz çıxsanız, yani Azərbaycan o zaman məğlub olar. Başa düşürsünüz. Yani birləşib çıxmaq lazımdır. Da? Siz birləşdirirsiniz, ordu qoyursunuz onun qabağına. Onun qabağına bir dənə, iki dənə döyüşçü ilə siz Ermənistan udanmazsınız ki. Peyvənd məsələsi dələdir. Bir mənim və sizin peyvənd olunmağı ilə heç bir şey dəyişmir. Əsas cəmiyyətin müəyyən bir hissəsinin peyvənd olunmasıdır. Sözsüz ki, cəmiyyətdə peyvənd olunması, qadağan olunan insan qrupları var. Onlara peyvənd vurulmaz. Çünki peyvənd onların sağlamlığı üçün ziyandır. Amma sağlam insanlar peyvənd vurulmalıdır. Niyə? Peyvənd xəstəlikdən qoruyur mu? Yox. Peyvənd olunmuş insan da yoluxa bilər. Bu da xəstələnə bilər. Yaxşı, o zaman peyvənd nəyə lazımdır? Peyvənd epidemiyanın bitməsi üçün lazımdır. Baxın, bugün biz nə istəyirik? İstəyirik ki, toy şənliklərinə əlaqədar məhdudiyyətlər olmasın. Biz istəyirik ki, səyahətlə əlaqədar məhdudiyyətlər olmasın. Həftə sonları ictimai nəqliyyat işləmir. Başqa, biz nə istəyirik? İstəyirik ki, ictimai nəqliyyat işləsin həftə sonu. Bunu istəmirikmi? Biz istəyirik ki, hər yerdə sərbəst dolaşaq, maskasız dolaşaq. Bunun üçün epidemiya bitməlidir. Epidemiyanın bitməsi üçün əhalinin minimum 60%-i, yaşlar artıq 75%-i peyvəndlənmiş olsun. Biz onsuz da əhalinin bir hissəsini peyvənd vurdurmayacağıq. 18 yaşından kiçiklərə peyvənd vurulmayacaq. Peyvənd vurulması qadağan olan insanlara peyvənd vurulmayacaq. O zaman demək ki, sağlam əhalinin mütləq əksəriyyəti peyvənd olunmalıdır ki, biz normal həyata qayıdaq. Başa düşürsünüz. Normal həyata qayıtmaq üçün bu lazımdır. Burada bəziləri, bəli, mən də görürəm, vurdurmaq istəmirlər. Nəyin təsiri var? Ümumiyyətlə, bütün cəmiyyətlərdə şübhəçilik, hər şeyə qarşı şübhəçilik var. Və bu da normaldır. Eyni əhval rüyada insanlar Türkiyədə də var, İsraildə də var, Amerikada da var, Almaniyada da var. Amma doktor, Türkiyədə mən çox az gördüm. İndi mən sizi onu başa salacağım. Səbəb nədir? Elə onu söyləyəcəm sizə. Amma bəzi ölkələr var ki, bu peyvənd əleyhdarlığı rəsmən bir təbliğat maşını ilə bir kütləvi halat dönüşür. Burada cübbisi necədir? Əgər siz öz informasiya sahənizə nəzarət eləmirsinizsə və informasiya sahənizi düzgün istifadə eləmirsinizsə, o zaman başımıza belə işlər gəlir. Bizdə Azərbaycanda peyvənd əleyhdarlığının əsası Rusiyadan gələn xəbərlər əsasında qurulur. Rusiyada peyvənd təbliğatı rəsmən çöktü. Və Rusiyanın federal kanallarında peyvəndlə bağlı skeptik fikirlər müzakirə olunur. Ya bir siz, üzr istəyirəm, hansısa bir axmağın hardasa söylədiyi bir söz ciddi-ciddi adamlar oturub müzakirə edirlər. Cəmaat da baxır. Marketing məsələsi olmazmı sizcə? Yəni, bazar məsələsi oradan qaynaqlana bilərmi? Xeyr, mən hər kəs özümü alınsın. Yox, burada bazar məsələsi var. Amma bazar məsələsi o biraz başqa aspektdədir, başqa yer. Aydın, aydın. Konkret danışdığımız, bəli, Rusiyadakı peyvənd əleyhinə olan təbliğat, bu bir siz Rusiya dövlətinin ya informasiya sahəsinə nəzarət itirməsindəndir, ya da ki, informasiya sahəsini bu şəkildə istifadə etməsindəndir. Yəni, Rusiyada ciddi insanlar, yəni sözünə dinləyən, yəni sözü dinlənilən insanlar çıxıb, peyvənd haqqında skeptik suallar verə bilirlər. Ya, sən siyasət şünassan, sən iqtisadçısan, git siyasət şünaslığına, iqtisadçılığına məşğul ol. Qalxıb, məsələn, nə deyir? Məsələn, deyirlər ki, bəs Avropa şirkətləri bizi pisləmək üçün, peyvəndimizi pisləmək üçün belə işlər qururlar, rəqəmləri dəyişdirirlər. Bunu dinləyən insan nədir fikirləşir? Dinləyən insan deyir ki, bunlar heç öz aralarında anlaşmaya gəlmir. Mən niyə bunların sözünü qeyb peyvənd olum ki? Bax, bizdə əsas mərkəz Rusiyadır. Məsələn, siz fikir verirsiniz Facebookda
bir yerde pandemiye, korona falan sözü yazdınızsa hemen saat sizin postunuzun altında Facebook'un koyduğu COVID-19 hakkında resmi bir keçid yaranır. Niye? Vay. Çünkü COVID hakkında insanları aldatmak asattı. Siz insanları aldatın, o zaman ne olacak? Epidemi bitmeyecek. Epidemi başa düşün. Yani iktisadiyete ne kadar ziyan vurur? Epidemiyanın pandemiye başlayanda, epidemiye bir veya iki yerde olan hadiseye söylenir. Pandemiye ise bütün dünyada olan hadiseye söylenir. Pandemiye yeni başlayanda ilk 2-3 ayda dünya iktisadiyatının etkisi 2 trilyon dolarıydı. Neçə aydır devam ediyor? Gel hesaplayalım da 2020'nin yanvarından, bugün 2020'nin artık avgust ayına yakınlaşıyor. Trilyonlarla dolar iktisadi etki var. Ve bu kimdir? Nedir? Bir tane indi orada mesela Kurginyan çıkacak. Böyle de Peyvend hakkında sual soracak. Ay daha getdi bir 10 milyar dolar daha. Ha, bu işin içinden çıkar. İktisadiyatımız işlesin. Biz de azad yaşayak da. Başa düşürsünüz. Yani Peyvend bunun içindir. Peyvend epidemiyadan kurtulmak içindir. Ve burada Peyvend əleyhine təbliğatın qurulmasının karşısı şiddetli şekilde alınmalıdır. Bəli, bəzi insanlar inanmırlar. Onlara karşı məhdudiyyatlar koyulur. Mən o məhdudiyyatları da dəstəkləyirəm. Yani üzr istəyirəm. Sən peyvənd olunmaq istəmirsinizsə, tamam, mənim sənə hörmətim var. Bu sənin öz qərarındır. Çünki həqiqətən də sənin bədəninə vurulacaq peyvəndin qərar vermə haqqı sənin özündədir. Amma üzr istəyirəm, sən başqasını yoluxdurma ixtiyarın yoxdur. O zaman başqasını yoluxduracaq işlərlə məşğul olmayacaqsan. Ofisiant işləməyəcəksən, satıcı işləməyəcəksən, idman salonuna getməyəcəksən, toya getməyəcəksən. Yani bir de özür istedim. Tamam, senin öz sağlamlığı hakkında karar verme hakkın var. Ama başkasının sağlamlığına ziyan vurma hakkın yoktu. Ona göre de böyle peyvend vurulmamış insanlara karşı müeyyen məhdudiyyatların koyulmasını ben tam destekliyorum. Ve axırıncı operativ qərargah yığıncağında da peyvend vurulması qadağan olan insanlara müeyyen sertifikatların verilmesini de destekliyorum. Hakikaten insana peyvend vurulabilmir. Təzgi 220'dir. Necə vuracaqsan buna peyvəndi? Peyvənd vurdura bilmir. Ona kağız versən ki, bu adamın peyvənd vurulmaqdan muafiyyəti var. Vurmaq olmaz. O zaman bu adam bəli toya buraxıla bilər, bu adam idman salonuna buraxıla bilər. Bəli, o risk demir, risk deyil. Amma əhalinin əksəriyyəti deyil ki, çox kiçik bir hissəsidir onlar da. Biz indi üzr istəyirəm, hamımız özümüzü düşünək, hamımız belə də, mən belə də üzr istəyirəm, kurtoy oğlanam, başqaları da əfəldir. Yox. Biz cəmiyyət olaraq normal həyata qayıtmaq üçün ağılla, başla peyvənd olunub sakitcə bu məsələdən çıxmalıyıq. Ondan sonra da dua eləməliyik ki, bizim qonşularımızda da vəziyyət düzəlsin. Baxın, yəni İranda, Rusiyada, Kürdistanda vəziyyət düzəlməsə, biz yenə də yarı həbsxana formasında yaşayacağıq. O da vacib məsələdir. Bəli. Təşəkkürlər, doktor. Deməli, siz son müsahibələrinizdən birində qeyd etdiniz, təxminən səhv edəmirəmsə 65% qeyd elədiniz. Az öncə də dediniz ki, 60-75 arası, yəni aşağı-yuxarı eyni rəqəmdir. Yəni 3-dən 2, əhalinin 3-dən 2-sini qeyd edirsiniz ki, mütləq peyvənd olmalıdır. Amma ötən müsahibələrinizdən birində qeyd etmişdiniz ki, 65% peyvənd olunsa bu məsələnin kökü qazılır, bitir. Mən bunu eşitdim sizin müsahibənizdə. Bəlkə doğru düzgün anlamamışam. Bəli, bitir. Epidemiya bitir. Pandemiya yox, epidemiya bitir. Yəni, Azərbaycan əhalisi. Bəli, Azərbaycanda məsələ bitir. Yəni, Ondan sonra sərhədləri ciddi şəkildə bağlı saxlayırsan, öz salam, amma öz daxilində rahat yaşayırsan. Yəni, bu məntiqlə dünyada 65% peyvənd olunsa, dünyada pandemiya bitirdi, elə deyilmi? Ya, bəlkə bunun mexanizmi fərqlidir. Bəli, bitir. Xeyr, eynidir. Dünya əhalisinin 65% peyvənd olunsa, dünyada da pandemiya bitir. Məsələn də... Bundan ötürü nə etmək lazımdır? Lütfən bunu da eşit edin. Epidemiyasına. Peyvənd olunmaq lazımdır. Yəni, siz dünya əhalisinin... Sualımı aydınlaşdırım sizin üçün. Bayaqlar Rusiya təcrübəsindən dediniz. Avtoritar rejimlərdə zaman-zaman insanlara dezinformasiyalar verilib. Elə Azərbaycan da o cümlədən. Bugün yəqin siz də qəbul edərsiniz ki, əhalinin bu məsələ ilə bağlı, çünki öndə dövlət gəlir, dövlət öz başına deyil, Ümumdünya Səhiyyə Təşkilatı bütün bu prosesə nəzarət edir. Amma dövlət, mənsub olduğu hakimiyyət, iqtidardan söhbət gedir dövlətin təmsilçisi olaraq. O qədər insanlara yalan deyiblər ki, və Rusiyanın özü
Avtoriter rejimdi, zaman zaman insanlara yalan dedi. Hatta statistikalarında belə yalanlar. Azərbaycan da bundan istisna deyil. Bəlkə səbəbini bunda axtarmaq lazımdır. Yəni insanlara inamı üçün, peyvəndə gəlişi üçün, peyvəndə inamı üçün. Bəlkə əsas səbəbi bunda axtarmaq olar, doktor. Doğru söylüyorsunuz. Sizin söylediğiniz her sözə katılıram. Həqiqətən də. Yəni Azərbaycan iqtidarı da Azərbaycan xalqına uzun illər yalan danışıb. Danışmağa da davam edir. Ama Azerbaycan için söyleyeceğim yine de. Koronavirüs meselesinde Azerbaycan hükümetine benim sualım yoktu. Ve iradım da yoktu. Çünkü onlar bunu çok yaxşı ele aldılar. Doğru, iqtisadi cahitden demirəm. Əhalinin sosial cahitden desteklenmesini söylemirəm. Tamam, o cahitden aksiyə bilər. Mən de həkim kimi qiymetlendirirəm ve tam tibbi tarafı qiymetlendirirəm. Xəstəxanaları açdılar, mütəxəssisləri hazırladılar. Derman aldılar kifayət qədər. Başa düşürsünüz. Peyvənd aldılar zamanında. Tamam düzdür biz Amerika kimi cəlb tərpənə bilmədik. Amma bizim ətimiz budumuz Amerikan ətin budun yanında nə qədərdir ki? Onda nəzər alaq da. Amma peyvəndi aldılar. Və peyvəndi də xalqa şəffaf bir şəkildə vururlar. Başa düşürsünüz. Bugün bir dənə Lerikdə məktəbdəki bir süpürgəçi qadın girir randevu.its.gov.az. Orada da o gün alır. Bax o, bayağı o, mən VIP müştəriyim deyən deputat da. O da gedir eyni saytdan randevu alır. Və hər kəs ona vurulacaq peyvəndin yerini, zamanını və növünü seçməkdə azaddır. Bunlar yaxşıdır. Rusiya bəli, Rusiyada, mən Rusiyanı heç bir şəkildə nümunə kimi göstərmək istəmirəm. Ora həqiqətən də koronavirus siyasətini əməlli şəkildə batırdı. İran batırdı. Gürcüstan qeyri-ciddi davrandı. Başa düşürsünüz. Amma Azərbaycan bu məsələdə yaxşı işlədi. Doğrudur. Ha, 10 üzərindən 10 mu verək? Yox, 10 üzərindən 8 verək. Səhiyyə cəhətdən söyləyirəm. Bax, yenə də söyləyirəm. Sosial cəhətdən demirəm. Sosial cəhətdən əlbəttə ki, bizdə əhalini Almanya, Fransa, Amerikada kimi dəstəkləmədilər. Hamı öz başına qaldı. Görürsünüz, bax, bu narkomaniya, sintetik uyuşturucu vasitələrin artmasının altındakı ən böyük səbəblərindən birisi də budur. Pandemiyadır. İnsanların gelirleri azaldı. Depresiyaya girdiler. Ya mesela o gün bak bir idmançının bacısı söylüyor. İdmançı idman zalları bağlandığı için oturup evinde koşulup dostlarına uyuşturucu maddeye kurşana bəli ondan da ölüb. Bəli ondan da ölüb. Bu elbette ki pandemiyanın təsiridir. Ama ya şimdi kalkaq bu dəqiqə elə hamımız şikayet edək səhərdən axıra. Belə sözləri çox danışmaq olar. Ama esas işləməkdir. Bugün nədir? Bugün bizi bu vəziyyətdən nə çıxardacaq? Peyvəndlənmək. Biz nə istəyirik? Biz istəyirik ki, epidemiya Azərbaycanda bitsin. İkinci istəyirik ki, epidemiya dünyada bitsin. Amma dünyaya bizim gücümüz çatmır. Çünki hər həmin öz qərar verəni var. Biz öz qərar verənimizlə danışaq. Və biz nə istəyirik? İstəyirik ki, Azərbaycanda epidemiya birinci növbədə epidemiya bitsin. Bunun üçün peyvəndlənmək lazımdır. Nə etmək lazımdır? Peyvəndi təbliğ eləmək lazımdır. Nə ilə hər kəs iştirak etməlidir burada. Bizə bax mən özüm. Birinci peyvəndi də vuranda paylaşdım, ikinci peyvəndi vuranda da paylaşdım, hansı hisslər keçirdiyimi paylaşdım, mən paylaşıram, o paylaşır, bu paylaşır. Belə-belə cəmiyyətdə fikir formalaşır da. Cəmiyyətdə məsələn birisi peyvənd, əşmən peyvəndi ilə buran peyvənd yalandı, çip vururlar falan deyən insan. Baxır ki, ətrafında biri, ikisi, üçü, dördü, beşi peyvənd olunda onlara da iş nə olmur. Bu da artıq ondan sonra bir şəkildə, necə deyərlər, fikrini öz içində saxlayır. Və bəlkə də məsələsini qorxu-qorxu gedib sabah özü də peyvənd olacaq. Amma ayda Rusiyayı peyvənd zamanı ölüm halları qeydə alınıb. Bilmirəm, Azərbaycanda bu durum necədir? Azərbaycanda bir dənəsi də qeydə alınmıyor. Qeydə alınmıyor. Yəni, peyvənd zamanı ölüm halları qeydə alınmıyor. Məsələn, mən rəhmətli istiqlalçı deputat İzran Kərimli qeyd edilir ki, korona daşıyıcısıymış Rusiyada, Moskvada elə bir səhv eləmirəmsə. Və ona peyvənd olunarkən dünyasını dəyişir. Bunun səbəbini necə göstərə bilərsiniz? Ben Sputnik V'den de insan öldüğünü eşitmemişim. Sputnik V peyvendi. Rusya'da çünkü ancak Sputnik V olur. Çok belədən çok küçük miqdarda Pfizer'de tanımak olar. Ama Pfizer dersin orada pulludur dersen. Sputnik V'nin peyvend olunmasından sonra insan öldüğünü ben eşitmemişim. Yani ben hiçbir yerde görmemişim. Ha, yok, Sputnik hansı, V problem hansı halde yaranabilir? Mesela alerjiye. Alergiya. Alergiya, alergik şok. Ancaq o ola bilər. Alergik şok sizə söyleyeyim ki, Sinovac'da da mümkündür. Ona görə də peyvənd olunandan sonra 10 dəqiqə ilə yarım saat arasında klinikada oturmaq lazımdır. Çünki alergik şokun qabağını almaq çox asandır.
Yani deksamet hazırlığına vurursan, ne bileyim anti-İslamilik dermanlar vurursan adam iki dengeye düzelir. Ancak zaman vaciptir. Yani bunu vaktinde elemezsin. Ve üzül istedim, sen gittin bindin maşınına, yolun ortasında alerjik şok başladıysa elbette ki sen artık kurtarılabilmeyeceksin. Onun için ne inirsen alerjik şok ne var baş verir? 15 dengeye içerisinde baş verir de. Oturursan orada, hekim bakanında ki sen kızardınsa, dursan hem saat bir adrenalin vurur, bir deksametazon vurur, ne salam. Sen hiç başa düşmüşsen ne oldu? Diyorsan ki bir yerim yaman karşında biraz da şişti, sonra hekim bir derman vurdu, hiçbir şey de olmadı. Bir dengeye kurtardı, çıktı gitti. Başka siz yani bir dene ancak o zaman mümkündür. Yani ümumiyyətlə alergik şoktan insan itirilməsi her zaman səhiyyə müəssisəsinin boynuna yazılır. Mənim bir dəfə başıma gəlmişdi. Mən o zaman asistent idim. Türkiyədə İstanbul şəhərində ucqar yerlərin birisində poliklinika növbəti tuturdum. 15 yaşında bir oğlan gəldi, ağrı kəsici içmişdi. Və üzü yavaş-yavaş şişməyə başlayırdı. Öz ayağı ilə girdi xəstəxanaya. Yəni poliklinikaya. Mən ona deksametazonu və anti-histaminiki vena daxilindən vurmalıydım ki, tez təsir göstərsin. Amma artıq bədən şişməyə başladığı üçün venanı topa bilmədim. Və bu zaman artıq birdən tutdum, bunun əzələsinə vurdum. Dedim ki, heç olsa mən buna vaxt itirməyim. Bu adam iki dəqiqə içərisində boğulmağa başladı. İndi siz kənardan bir düşünün də, anası və özü gəlib. Biləcəklər ki, bu adam girdi klinikaya öz ayağı ilə, 5 dəqiqə sonra öldü. Kimin ayağına yazılacaq? Əlbəttə mənim ayağıma yazılacaq. Və haqlı olaraq yazılacaq. Mən bunu başa düşürəm də, 2 dəqiqə sonra olacaq. Bunu xəstə bilmir axı. Amma o deksametazon ki vurmuşdum, onun ürəyinə bir harsa 1 dəqiqə masaj eləyəndən sonra, bir də hava yolunu da açandan sonra, adam birdən ayağa qalxdı, belə dedi ki, bunlar işini bacarmır ki, dedi, yəni qalx, çıxaq gedək. Öz ayağı ilə də çıxdı, getdi. Yəni mənə də biraz belə acıqlı getdi ki, mən niyə bu vəziyyətdə düşdüm, sən də bir şey eləyənmədin, amma gəl ona başa sal ki, mən sənə əzələrin içində vurduğum deksametazon ancaq təsir göstərdi. Vena daxilinə vursaydı, ümumiyyətlə vəzifə düşməzdi, amma alınmadı. Yəni, alergik şoklar hər zaman tibb müəssisəsinin adına yazılır. Ona görə də bundan qorunmaq çox asan, dediyim kimi, iki dənə sadə iynədir. Oturursunuz peyvənd olana sonra bir 10 dəqiqə, 15 dəqiqə klinikada, bir şey olmursa çıxıb gedirsiniz. Aydındır. Doktor, çox təşəkkür edirəm, amma mən verilişimizin sonuna doğru ölkədəki bu sərtləşdirmə ilə bağlı, həm də siz ictimai fəalsız cəmiyyətdə, bunu da soruşmaq istəyirəm ki, sentyabr ayının birindən bu operativ qərargah pandemiya ilə bağlı yeni qaydalar tətbiq edir. Yəni bu hələ bir ay var ona qədər və cəmiyyətimiz o bir ay ərzində hansı hazırlıqları görməlidir və bundan daha sərtləşməyə getmə ehtimalı varmı? Yəni yəqin ki, izləyicilərimiz üçün də maraq olacaq. Daha da statistikalarda artım ola bilər. Məsələn, ötən həftəyə baxanda Azərbaycanda artıq ölüm halları qeydə alınır. İki rəqəmliyə enmişdi bizim koronavirusa müptəla olanlar artıq dünənin statistikasına görə 700-ü aşdı yəni gün ərzində. Yəni görünən budur ki, yenidən aktivləşmə yaranır. Necə düşünürsünüz? Yenidən sərtləşməyə getmək olarmı? Yenidən ölkədə əvvəlki aylarda olduğu kimi, ötən ildə olduğu kimi sərt karantin rejiminə keçirmə ehtimalı varmı? Necə düşünürsünüz? Biz də bunu eşidək sizdən. Evdə qalma məsələsi artıq. Yəni, elə şeylər dünyanın heç bir yerində artıq elə olacaq. Niyə? Çünki artıq dünya pandemiyadan çıxmağa hazırlaşır. Bu operativ qərargahın briefingində çox gözəl bir hadisə oldu. Biz cəmiyyət olaraq qorxu gündəminə sahibik. Biz qorxuluk ki, bağlanmalar olar. Operativ qərargah isə bizə gələcəyə göstərdi. Yəni 2021-ci ilin normativlərini göstərdi. Və bu normativlər təkcə Azərbaycan üçün deyil. Görəcəksiniz, dünyada da bu cür normativlər yaxın 1-2 həftə ərzində elan olacaq. Almaniyada elan eləyəcək, Fransada elan eləyəcək, Amerikada elan eləyəcək, hamısı elan eləyəcək. Yəni bu yeni normativlərdir. Bunlara hazırlaşmaq üçün elmək lazımdır. Peyvənd olmaq lazımdır. Onu söyləyim ki, peyvənd göründüyü kimi dəyəsən hər 6 aydan bir təkrarlanacaq. Bu da üzücü bir şeydir, amma labüddür. Başqa çarəmiz yoxdur. Elə 6 aydan bir peyvənd olunu onunla yaşayacaq. Bax, eləcək şeyimiz budur. Amma mən ciddi qapanmalar olacağını gözləm. 10 illərlə sürəcək artıq. 10 illərlə. Yəni bu...
Hava damcı yoluyla... Tam kurtulma mümkün değil mi yani yakın geleceğde? Koronadan tam kurtulmak dediğim gibi 10 iller alacak. Yani ona göre de cemaat hazır olsun. Çünkü niye hava damcı yoluyla yayılan retrovirüs deseniz, yani az çok kitap okumuş hekim sizin ne demek istediğinizi başa düşecek. Yani bundan can kurtarmak çetin. Yani böyle ihtimalle koronada yavaş yavaş öyleşip bizim içimizde yaşayacak. Ama tam öyleşmesi için biz gerek hiçbir karantin tedbiri görmeyelim. O zaman 2-3 ile korona kırdığını kırır, kalanda kalır. Ama şimdi biz buna imkan verenler ya, yani dünya ahalisinin artı 200-300 milyon insan kırılmalıdır ki biz koronaya öyleşek. Biz de bunu istemiyoruz. Bunun için ne edirik? Peybetle bu iş biraz uzanır ama evvel ahir gelip yine de eyni neticeni verecek. Yani biz koronadan evvel ahir kurtaracağız. Yani başka diğer bundan evvelki korkulu hastalıklarda nece kurtarmışıksa bundan da kurtaracağız. Ondan emin olsunlar ama iş biraz uzun çekecek. Uzun çekecek ama şey benim için de ilk defa düşündüm ben bunu ki 10 illerle uzanacak. Çünkü hatta bu hastalık yeni başlayanda dünya liderleri, aparıcı, dünyanın aparıcı ülkelerinin liderleri demişler ki herkes kırılacak. Hatta ben Boris Johnson'un açıklamasını hatırlayıram. İngiltere, Büyük Britanya'nın başnazirinin. O çok pesimist açıklama vermişti ama zamanla haklı çıktı ortaya geldi, ortaya çıktı. Aynı zamanda Angela Merkel'in de bundan bağlı açıklaması vardı. Yani daha samimi göründüler. Doktor çok maraqlıdır. İndiye kadar analogu bu şekilde hava su yoluyla yayılan hastalıkları bu şekilde analogu olur mu ki illerle on illerle devam etsin? Yok, hava damcı yoluyla yayılan bu tür retrovirüs, retrovirüsten söhbət gelir. Hastalıklar daha evvellerde olur ama on illerle sürmüyor. 2 il, 3 il sürüp. Niye? Çünkü hiçbir karantin tedbiri ve peyvent vurulmuyor. Yani hastalığı tam tabii şekilde geçir ve çok büyük kırgınlar olur. Mesela bundan ardası 104-105 il evvel tekçe Bakı şehrinde 20 binden çok adam gripten ölür. Buna İspan gripi deyirdiler. Yani bunun hakkında müəyyən kitablar var. O kitabları okuyanda mektuplar var. Onları okuyanda başa düşmək olur. Çünkü yani tekçe Bakı'da 20 binden çok insan kırılır. Ama bugün Azerbaycan əhalisi faktiki yaşayan 7-8 milyon var da. 5 milyon. Ya 5 milyon. İndi bu rəsmi açıqlanandı. Rəsmi açıqlanandan da kənarda kalmış sayılar var. Mənim düşüncəmə görə təkcə 2020-də biz 15-16 min insanı koronadan itirdik. Yani əvvəllər Bakı şəhərində 20 min itirmişdiksə, indi bütün Azərbaycanda bir ilə 15-16 mində ən maksimum rəqəmlərdən danışırıq biz. Ama bu davam edir, doktor. Bu proses davam edir və 10 illərlə davam edəcək. Yani bakın, daha... peyvənd, 6 aydan bir həkimə gedib peyvənd olunub yaşayacaqsınız da. Başqa nə olacaq ki? Qırılıb getməyəcək ki? Belə qırğınlar olmayacaq. Yani sözümüzün əvvəli də sonu da peyvənd olunmalıyır. Yani mən belə başa düşdüm, elə mi? Peyvəndsiz həyat mümkün deyil. Peyvəndsiz həyat mümkün olmayacaq. Yaxın 10 illiklərdə bu mümkün olmayacaq. Amma yenə də təkrar edirəm. 2019'un normativləri getdi. O qaldı keçmişdə. Ona qayıtmaq alınmayacaq. 2021'in normativləri gəlir və onunla da 2019'a yaxın şəkildə yaşayacaq. Bax, mən sizə belə nümunə verim. Əvvəllər təyyarədə siqaret çəkmək olurdu. Mən özüm şəxsən görmüşəm. Bəli, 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 olur. Sonra da bunu qadağan elədilər. Nə oldu? Dünya dağıldı. Yani bir var 95. ilin normativ var idi, bir de 98. ilin normativ. Yani yenə də təyyarə də uçuruq, istədiyimiz yerə də uçuruq. Yani amma nə olsun ki, siqaret çəkmək bəli qadağan olundu. Siqaret çəkən insanlar əziyyət çəkirlər. İndi biz də insan olaraq əziyyət çəkəcəyik. Gidib 6 aydan bir peyvəndimiz olub, yenə də səyahət eləyəcəyik. Düzdür, səyahət eləmək üçün gərək dünyada pandemiya nəzarəti altında alınsın. Yani İran'la da Rusya'yla bu iş çətin olacaq. Ama biz en azından özümüzə ait olan məsələn danışa bilərik. Azərbaycanlı ildə iki dəfə peyvəndin olacaq və istədiyi kimdə yaşayacaq. Təşəkkürlər doktor. Yəqin ki izləyicilərimiz təpki göstərirlər və göstərəcəklər yenə ki belə olmaz. Amma hər halda reallıqdır. Acı reallıq məncə ən şirin yalandan önəmlidir. Verilişimizin əvvəlində də qeyd etdik. Avtoritar rejimlərin başqa bir bəlası da
uzun illər gövşəkləri toplumdan, cəmiyyətdən, əhalidən, vətəndaşlardan gizlətməkdir. Biz də alternativ media olaraq, azad media olaraq gerçəkləri deməyi özümüzün missiyamızı hesab edirik. Bugünkü verilişimizdə pandemiya gündəliyini dəyərləndirdik. Doktor Vasif İsmailla. Doktor, təşəkkür edirik. İzləyicilərimizə təşəkkür edirik. Lütfən verilişimizi bir daha sonda da qeyd etmək istəyirəm. Bəyənin, paylaşın ki, daha geniş auditoriyaya verilişimiz gedib çatsın. Sağ olun, sağlıqla qalın. Tanrı vətənimizi, Tanrı millətimizi qorusun. Təşəkkürlər. Amin. Sağ olun.